digər şeylər olur. Məncə bu kimi halların qarşısı alınacaq. Bu da valideynlər üçün çox müsbət bir şeydir. Bəzi valideynlərin iş gününə düşür. Onlar gedib uşaqlarını bağçaya yazdıra bilmirlər. Bəziləri yer baxımın, yəni yerlər dolur, bunu çatdıra bilmir və problemlər yaşayırlar. Amma hal-hazırda heç bir problem olmayacaq. Necə ki məktəblərə təmənnasız, heç bir problem yaşamadan uşaqlarını qəbul elətdirə bilirlərsə, bağçaları da o qaydada qəbul elətdirəcək. Vaxt itkisinin qarşısını alacaq. Uşaqlar yəni rahat istədiyimiz yerə, istədiyimiz şəkildə qeydiyyatdan keçəcək. Onsuz mən eşitmişəm, xaricdə bu sistem var, artıq bizdə də olması çox sevindirici haldır. Söhbət uşaq bağçalarına qəbulun elektronlaşdırılmasından gedir. Artıq avqust ayının ikisindən etibarən layihə pilot şəkildə Nizami rayonundakı bağçalarda tətbiq olunacaq. Daha ətraflı məlumatı Bakı Şəhər İcra Hakimiyyətindən öyrənək. İndiyə qədər bir çox hallarda biz valideynlərdə müəyyən narazılıqlar, şikayətlər işitirdik ki, əsassız halda valideynlər müraciət eləyəndə deyək, bağça rəhbərliyi tərəfindən yox cavab alır. Üstünlüklərin birincisi ondan ibarətdir ki, şəffaflıq. İkincisi, operativlik. Üçüncüsü isə, deyək ki, valideyn o müəssisə rəhbəri ilə təmasda demək olar ki, olmayacaq. Bu yerindəcə özü həmin sistemə daxil olaraq övladını çox çevik şəkildə, operativ şəkildə heç kimlə təmasda olmadan orada yazdırıb sistemə daxil edə biləcək. Sistemin tətbiqi Nizami rayonundakı pilot layihənin gerçəkləşdirilməsindən sonra paytaxtın digər rayonlarında da mərhələli şəkildə həyata keçiriləcək. Qəndab Məmmədova, Turan Mustafayev, Elgün Hümbətov, Baku TV.